Bismillahirrahmanirrahim. 15. Ve minel umuril mücaddideti li'l-iman fil kalb. Kalbde imanı tezelleyen şeylerden 15.si ta'zimu hurumatillah. Yani bu yani dini ayinleri tazim etmek. Bu qadağaları tazim etmek. Yaqulullahu Teala ve men yu'azzim şa'airallah fe innaha min takval kulub. Hac suresi 32. ayet Allah Teala buyurur ki kim Allah'ın bu ibadet alametlerini tazim ederse bu kalbin takvasındandır. Kalplerin takvasındandır. Burada ne kastı onu hürmetillah deyildik zaman Allah Teala'nın hakları. Allah'ın hakları ve bu haklar bazen de şəxslər barasında ola bilər ve bazen yerler barasında ola bilər. Vaqat təkunu fil əzmə bazen de zamanlar. Fəmən təzim hürməti fil əşxası əlqiyən bi haqqı Rasul sallallahu aleyhi ve sellem ve bu ayinlerden təzim etməyində daxili şəxslər barəsində Peyğəmbər sallallahu aleyhi ve sellem haqqını yerinə yetirmək ve həmçinin yer barəsində haramı təzim etmək. Zaman barəsində isə Ramazan ayını məsələn təzim etmək. Və mən yuazim hürmətlə fəhu xayrun ləhu ində Rabbi. Kim bu ayinləri təzim edərsə, onun üçün Rəbbi qatında daha xeyirlidir. Və minət təzim li hürmətlə ədəm ihtiqari səqari. Həmçin burada daxilli insanın kiçik günahları kiçik görməməsi. Kiçik günahları kiçik görməməsi. Abdullah ibn Mesud radiyallahu anh deyir ki, Peyğəmbər salsan belə buyurmuşdur. İyyəkum və muhaqqiratiz zunub. Yani aşağı o küçük günahlardan özünüzü koruyun. Fe innehunne yectemi'ne alel racul hatta yuhlikinehu. Çünkü o günahlar kişinin üzerine toplaşır hatta onu halak edir. Ve inne Rasulullah sallallahu aleyhi ve sellem darabe lehunne meselen ke meseli kavmin. Peygamber sallallahu aleyhi ve sellem onlar için bir kavmin meselini çekmişti. Bir sahraya bir vadiye nazil olurlar ve onlardan biri yani bir odun getirir. Her birisi yani ardınca odun getirir ve ahırda yani tongal kalırlar. Ve şair buyurur ki halli zunubu ve sagiraha ve kebiraha zâka tuqa. Sen günahların küçüğünde ve büyüğünde terk eden esil takva budur. Vasna kemâşin kavqa azdi şevki yehleru mâ yaran. Sen öyle bir şey bu dünyada nece git? Öyle bir şey tikanlı bir yerde gittiğin kimi git. Her defa tikan gördüğü zaman ondan çekinir. La tahkiranna sagiratan innel kibale minel hasa. Sen de küçük günahlara yani hor bakma, aşağı bakma. Çünkü bir dağlar elə balaca daşlardan yaranıb. İbn-i Cevzi Saydıl Xadir kitabında deyir ki Kəsiru minən nəs yetəsəməhuna fi umurin yazınnunəhə heyyinə və hiyyə təqdəxu fil usul. Çox insanlar vardır ki yəni bəzi işləri balaca olduğunu sanırlar lakin o əsaslar kökə ləkə gətirir. Kökü yaralayır. Məsələ itlaqı basar fil muharramat. Misal olaraq insanın harama gözünü bırakması, haramlara bakması. Ve kestiaz babdullah bil ilm cüz'en la yaruddunehu. Bazı ilim tələbələrinin deyir ki, kitabdan bir hissəni götürüb qaytarmaması. Çünki o vaxt yəni, əl yazmalar idi və onu götürüb qaytarmaması böyük əməllərdən sayılır. Və qalə bazı sələf təsəməhdu bi luqmətin fətənavaltu fəənəl yom min 40 sənətə ilə xalf. Və hədə min təvadu'i rəhiməllah. Sələflərdən biri deyir ki, mən deyir, yüngül baxaraq bir lokmanı yedim və mən 40 ildən bəri indi geriyə gedirəm. Və bu da deyir ki, onun rəhiməllahın təvazökarlığından idi. Və 16-cı səbəblərdən, imanın tədəliyyən səbəblərdən Əl-vələv vəl-bərağu əv mualatul mümin və mualatul kafirin. Yəni Allah üçün sevib, Allah üçün yəni nifrət etmək, buğz etmək. Yəni müminləri sevib və kafirlərə nifrət etmək. Və zəlikə ənəl qalbə idə təalləq bi ədə ilə yadahu ciddən. Bu ona görədir ki, əgər qəlb Allahın düşmənlərinə bağlanarsa, artıq qəlb zəifləyir. Və tədvi məanil əqidə fi artıq əqidə mənaları artıq orada yuxa çıxır. Fə idə cərrədəl vələ əlilləhi fəvələ ibadəllahi müminə və nasırən və ədə ədə Allahi və məqatən fə innəu yuhil imən. Çünki insanın Allahın dostlarını, müminləri sevib və Allahın düşmənlərini nifrət eləməsi qəlbində imanı dirildir. Və səbəblərdən 17-ci وَلِلْتَوَاضِعُ دَوْرٌ فَعَالٌ فِي تَجْدِدِ الْإِيمَانِ وَجَلَاءِ الْقَلْبِ مِنْ صَدَعِ الْكِبْرِ. Təvazukarlığın imanın tezelenmesinde, yenilenmesinde büyük rolu vardır. Və
və qəlbin kibir paslığından təmizlənməsində. Lənnə təvazu'a fil kəlami vəl mazhar dəllun alə təvazu'l qalbi lilləh. Çünki də insanın danışığında və zahir görünüşündə təvazökar olması onun qəlbinin Allah üçün təvazökar olmasını bildirir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, Əlbədədətü minəl iman, yəni sadəlik imandandır. Və mənə yəni əradə ət-təvazu fil heyyəti vəl-libas unzur ən-nihayə liminətdir. Burada yəni bədədəlikdə qəsd olunur. Yəni insanın görünüşündə və paltarında sadə olması. وقال أيضا من ترك اللباس تواضعا لله وهو يقدر عليه دعاه الله يوم القيامة على رؤوس الخلائق حتى يخيره من أي حول للإيمان شاء يلبسها. Başqa hədisdə, ikimizdə gələn hədisdə, silsilə sahih 118-ci hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, kim paltarı onu geyməyə, yəni yuxarı paltar, qiymətli paltar geyməyə qadir olduğu halda təvazükarlığından tərk edərsə, Allah Teala qiyamət günü insanların başı üzərindən onu çağırar və ona seçim verirlər ki, iman yəni bəzəklərindən istədiyini geysin. وكان عبد الرحمن بن عوف رضي الله عنه لا يعرف من بين عبيده عبد الرحمن بن عوف رضي الله عنه sahabelərin ən varlısıydı o di qullarının arasından seçilməzdi 18-ci səbəblərdən və hunəkə əməl lil qul mühimə fi təcil iman misl məhəbbətullah və xəvf minhu və rəca və husnü zann bihi başqa mühim əməllər də vardır iman təzələnməkdə Allahı sevmək Allahdan qorxmaq Allaha ümid etmək və Allaha qarşı gözəl zəndə olmaq Allaha təvəkkül etmək və Allahın qəza və qədərinə razı qalmaq və Allaha şükr etmək və Allahla sadiq olmaq və Allaha yəqinlə inanmaq və təvbəti iləyhi və Allaha tövbə etmək Allaha qayıtmaq və məsivə dəlik minəl əməl qalbə bundan başqa qəlbi əməllər vardır ki iman təzələyir وهناك مقامات ينبغي على العبد الوصول إليها لاستكمال علاجك الاستقامة والإنابة فهم في مكالدة بشكة مقاملات درجة الوابط إنسان شخص مالدس أو درجة الشخص onları kamilleştirmek için yani Allah'a kayıtmak kimi ve buradaki kitab-ı sünnəyə bağlanmakla huşuyla zahidliklə və daim özünü Allah nəzarətində hiss etməklə və qad afadə fi hadil maqam İbn Qayyim rəhməhullah fi kitab Mədaris Səlikin və adədə İbn Qayyim rəhməhullah Mədaris Səlik kitabında geniş danışmışdır. Və 19-cu səbəblərdən bu mühasəbətin nəfs mühimmətin fi təcdidil iman və qabrı Cəllə və Alə insan nəfsini hesaba çəkməsi, nəfsini mühasibə etməsi, imanın təzələnməsində olduqca mühümdür. Allah Teala buyurur ki, Əyyühəl-ləzînə əmənu təqullahu və əl-tənzur nəfsun mə qaddəmət liğad. Ey iman gətirənlər Allahdan qorxun və hər bir nəfs sabahı üçün nə hazırladığına baxsın, sabahı üçün nə təqdim etdiyinə baxsın. Ömər radiyallahu anh buyurur ki, həsib və anfusun qabilən tuhasəbu, yəni qiyamət günü hesaba çəkilməzdən əvvəl bugün nəfsinizə hesaba çəkin. Həsən Əl-Basr rahimə Allah buyurur ki, Lə əlqəl müminə illə və huvə yuhasib nəfsə və qalə meyunun mahrə innəttəqiyə əşəd mühasibətən nəfsi min şərikin şəhiyyə. Deyir ki, Həsən Əl-Basr rahimə Allah, mümini hər dəfə gördüyün zaman görərsən ki, o nəfsini hesaba çəkər. Meymun ibn Mahran deyir ki, təqvalı insan öz nəfsini yəni o xəsis şərikdən daha şiddətli nəfsini hesaba çəkəndir. Necə ki, şərik iki şərik olur, yəni bir-birini yəni necə hesaba çəkirsə, nəfsini təqvalı insan nəfsini elə hesaba çəkəndir. İbn-i Qayyim Rahiməllah buyurur ki, وَهَلَكُ النَّفْسِ مِنْ اِحْمَالِ مُحَاسِبَتِهَا وَمِنْ مُوَافَقَتِهَا və ittiba havaha. Nəfsin havas olması nədən irəli gəlir? Nəfsinin hesabını, nəfsini hesaba çəkməyi uzaq olmaqdan, səhlənkar yanaşmaqdan və həmçinin öz nəfsinə uyğun gəlib havasına tabi olmaqdan irəli gəlir. Fələbuddən yakın ilmusun vaqtun yaxlufi bi nəfsihi fəyuraciəha və yuhasibə və yanzura fi şəniyə. Buna görə müsəlman özü üçün bir vaxt ayrılmalıdır təklikdə və nəfsini hesaba çəkməlidir və baxmalıdır ki, nə edib və nə kimi günahlar işləyib. O mədə qadda münəzzəd liyəvmin əməad və axirət üçün nə kimi əməllər təqdim edib. Və həmçinin səbəblərdən axırıncısı, 20-cisi və xitəmən fə innə dua Allah Azə və Cəl min əqval əsbəb əlləti yənbəğ əl-əbdi ən yəbdüləhə və səbəblərdən də 20-cisi Allah-u Teala'ya dua etməkdir və bu da ən güclü səbəblərdəndir və buna görə bəndə yəni, dua etməkdə yəni, aciz qalmamalıdır. Cəyin Peyğəmbər salsan buyurur ki, İnnəl iman lə yaxlaqqu fiyə cəvfi əhədikum fəmə yaxlaqqu thobu fəsəlullaha en yücəddil iman fiyə qulubikum. Yəni, Peyğəmbər salsan buyurur ki, sizin içərinizdə boşluğunuzda olan iman paltar köhnəliyi kimi köhnəlir və Allah-u Teala'dan qəlbinizdə olan imanın təzələnməsini istəyin.
Allahım inna nesaluka bi esmaik husna. Allahım senden, yani senin güzel adlarından ve uca sıfatlarından kalbimizde olan imanın tazelenmesini isteyerek. Allahım habibiyle iman. Allahım bize imanı sevdir ve onu kalbimizde bezet ve bize küfrü pis görsel, fasikliği, asiliği ve bizi doğru yolda olanlardan et. Subhan rabbika rabbil izzati amma yasifun ve selamun alel mursalin ve elhamdülillahi rabbil alamin.